Salam değerli izleyiciler, Əvvəl Zeynalının kanalından hər birinizi salamlayıram. Bugün maraqlı bir mövzu ilə sizin qarşınızda olacaq və arzu edirəm ki, bu kanalda axırıncı çıxışım olsun, Əvvəl bəy tezliklə azadlığa çıxsın və gəlb öz verilişini öz aparsın. Necə deyərlər, bizi yükləməsin, yaxşı mənada. Bugünkü qonağımız da Demokratik Dəyişim Partiyasının sədri Əli Mustafadır. Onunla gündəmi müzakirə edəcək. Adətən o digər kanallarda olduğu kimi gündəmdən elə yapışır, standart suallar vermək fikrim yoxdur. Hər bir informasiyanın rəsmi tərəfi var, bir də var qeyri-rəsmi tərəfi və alt qatları. Bugün çalışacağım Əli bəylə o istiqamətdə danışam. Əli bəy, xoş gəlmişsiniz. Xoş gördük, Səbub bəy. İşlər güclə, yaxşıdır mı? Təşəkkür edirəm. Əli bəy, dünya nəyində vasın edir? Elə ilk oradan başlayaq. Yaxşı sualdır. Əvvəla dəvətiniz üçün təşəkkür edirəm. Eyni zamanda izləyiciləri də salamlayıram. Sizin sözün qüvvəti Əvəz bəyə Allah qapısını açsın deyirəm. İnşallah, yəqin ki, bir gün azadlığına qovuşar. Dünya binə olandan burada haqla haqqın savaşı gedib. Dünya hər zaman maraqlar və dəyərlərin mücadiləsinə tanıqlıq edib, şahidlik edib. İndi də əslində o baş verir. Maraqlar var. Böyük güclərin maraqları var. Və insanlığın bəlli bir kəsimi hələ də dəyərlərin peşindədir. Yəni, böyük mənada desək, Allahın yaydığı dəyərlər və şeytanın ona qarşı olan mücadiləsi, bax, dünyanın bugünkü fəlsəfəsi, təəssüf ki, bu məsələ qanuna yoxluqdan qırağa çıxmayıb. Bəli, xeyrin şərin davası gedir. Və bugünkü pəncərədən baxanda hansı məqamdadır? Müxtəlif aspektdən yanaşırlar, şərin zəifləməsi deyirlər, amma bəzi məqamlarda görsən heç də elə deyilmiş və adi gözdən başqa siz o şeyləri çox yaxşı bilirsiniz. Dünyanın kürəsəl gücləri, dərin dövlətlər, o mövzuları çox yaxşı bilirsiniz. O mənada deyirəm, bax, bugünkü adi insanların, orta statistik insanların görə bilmədiyi nələr var ki, siz onu bizə çatdıra bilərsiniz? Məsələ oradadır ki, şeytan güclüdür. Şeytanın yaşı çoxdur. Hələ Allahın dərgahından qovulanda 4000 il ibadət təcrübəsi var idi. Yəni, stajı çox idi. Amma ondan bəri də bir xeyli zaman keçib. İndi o zamanı biz dəqiq bilmirik. Amma bütün bunlar əlbəttə onun xeyrini işləyib. Çünki hər yaşanan gün, hər keçən an onun təcrübəsini bir qədər datırıb. Təbii ki, zəkası da itidir. Ona görə o daim formadadır və qiyamətə qədər də usanmaq fikri yoxdur, onun bir andı var. Amma zəifləyən tərəfi də olmalıdır. O tərəfə, indi ona toxunacaq. Qarşı tərəf isə, yəni ona qarşı mücadiləni kim aparır? İnsanlar aparır. Yəni Allah özü şeytanla uğraşmaz. Amma insanların əli ilə, şeytanla mücadilə gedir. Bu insanlar da Allahın ipinə sarılanda, Allahın ipindən yapışanda güclü olurlar. Allahdan uzaq düşəndə zəif olurlar. Yəni, bu şeytanın güclənməsi, zəifləməsi bu kontekstdə baxılmalıdır. Yəni, insanlar nə qədər çox dinə, imana, Allaha bağlı olurlarsa, onda şeytan zəifləyir və dünyanın bir intibahı gəlir, çiçəklənməsi gəlir. Amma hansı dövründəki insanlar qəflətə gedir, qəflətə uyur. İnsanlar bəli nəfsinə uyur, şeytana deyək ki, yeni düşür. O halda təbii ki, şeytan güclənir və dünyanın düzəni dəyişir, dünyanın qırımı dəyişir. İndi də bax, əslində dünya dəyişir, dünya çox böyük bir dəyişikliyin astanasındadır. Elm özü, məsələn, elm özü mükəmməl bir şeydir, mübarək bir şeydir. Amma elm deyək ki, insanlığın xidmətində olanda, yəni o müsbət, pozitiv güclərin nəzarətində olunda yenilik gətirir, rifah gətirir. Amma elm özü şərin xidmətində olanda o fəlakətlər gətirir. Bu gün çox təəssüf ki, dünyada elə bir dönəm gəlib ki, elə bir texnoloji bir dönəm gəlibdir ki, artıq elm insanlığın təsəvvür etməyəcəyə qədər önə gedibdir, dərinə gedibdir və o da əlbəttə dünya üçün tamam yeni reallıq gerçəklik vəd edir. Bu gerçəklikdə də sanki hər şey yenidən bölünür, yenidən qütbləşir, yenidən bədirlənir.
Yeni dünya gücləri çıxıb, yeni aktorlar çıxıb, beynəlxalq hüququn aktorları çıxıb və onlar dünyanı təzədən bölüşdürürlər. Dünya yeni qaydalar gətirirlər. Hər bir dönəmlər, deyək ki, biz baxırdıq ki, dünyada dövlətlərin mücadiləsi var, qütblərin mücadiləsi var. Hətta BMT-yə qədər dünyada müxtəlif qütblər dünyada o tənasübü təmin edirdi. Deyək ki, amma sonrakı dövrdə görürük ki, o beynəlxalq təşkilatlar yaranır. Bu təşkilatlar vasitəsilə dünya yönəldilir. İndi isə beynəlxalq şirkətlər də artıq var və bu beynəlxalq şirkətlərin də gücü günü-gündən artır və bir çox hallarda gözə görünməyənlər. Təbii, konspirologiya orada çox vacibdir, yəni əsas odur. Hələ ki insanlıq bu qədər də bu şeyləri görmür, görə bilmir. Daha çox mücadilələr dövlətlərin arasında gedirmiş kimi təqdim olunur. Çox ciddi yüksək səviyyəli manipulyasiya var. İnsanlar bəzən haqqını haqqı görə bilmir, bəzən deyirlər Amerika bunu edir, amma əslində deyək ki, Amerika kim üçünsə bir sadəcə olaraq ofisdir, ofisdən o prosesləri idarə edir, yaxud da Avropa ilə bağlı deyilir, başqa güclərlə bağlı deyilir, amma hər halda benim kürəsəl, sizin də dediyiniz kimi kürəsəl güclərlə ulus güclərinin, ulus dövlətlərinin mücadiləsi var. Yəni, dövlətlər bir formada özlərini qorumaq istəyirlər. İndiki milli dövlətlərin qalmasını istəyənlər var. Amma həm də dünyanın bir dövlət altında, bir yapı altında birləşməsini, çoğulaşmasını istəyən güclər var. Onu mən az inanam. Əli bəy, bu belə deyim, dünya qütblərinin qarşı-qarşıya gəldiyi bir məqamda güclər balansı bərabər olanda, artıq biri digərini üstələyə bilməyəndə mütləq müharibə vasitəsilə hələ öz gücünü meydana qoymağa çalışır. Necə ki, 2-ci dünya müharibəsində artıq dünya iki qütbü qarşı-qarşıya gəldi və 2-ci dünya müharibəsindən sonra dünyanın xəritəsi xeyli dəyişdi, dünyanın düzəni dəyişdi və bugün ona doğru gedir. Əslində, mən düşünürəm ki, o Amerika Birləşmiş o silahlı qüvvələr İraqa hücum edəndən artıq 3-cü dünya müharibəsi müəyyən formada az görünən formada başlamışdı və bugün də o daha yüksək sürətlə davam edir. Böyük ehtimalla hələ bu inkişaf eləməyə doğru gedir. Və bu doğrudurmu? O kürəsəl güclər o bəzən deyirlər sözlə bir nəticəyə gəlməyəndə savaşla, yumruq davasına çıxırlar və bugün Ukrayna-Rusiya cəbhəsində baş verənlər və digər ölkələrə müəyyən qədər sıçrayan daxili ixtişaş formasında söz formasında baş verən proseslər o deyilənlərin əyanı sübutu deyilmi? Və bundan sonraki dönəmdə dünya düzəni nə kimi dəyişikliyə uğraya bilər? Böyük ehtimalla dünya 3-cü dünya savaşının girdabına girib o heç də bütün hallarda müharibə formasında təzahür eləmir. Yəni bu münaqişənin, müharibənin çox çeşitli formaları var, boyutları var. Yəni bu biz Rusiya-Ukrayna müharibəsində, dəqiqə vaxtı cəbhəsində o isti qarşı durmanı görürük. Amma indi daha çox hibrid müharibələrindən də danışılır. Amma ümumiyyətlə, mübarizənin, mücadilənin çox variantlılığı bugün tətbiq olunur. Elə texnoloji proseslər gedir ki, əslində orada baş verən şeylər bəlkə də dünya üçün daha ciddi dəyişikliklər, yeniliklər, bəlkə də fəlakətlər vəd eləyir, yaxud da uğurlar vəd eləyir, nəinki o isti müharibələr. Yəni, dünya açığı tamam fərqli bir dönəmə, düzənə giribdir. Deməli, dünyanın ümumiyyətlə birinci, ikinci dünya müharibələrindən sonra dünya yenidən formalaşdı. Bir qütblü dünya, iki qütblü dünya yarandı. İndi artıq yeni dönəmin də öz adı var. Burada xaotik çox qütblü dünya yaranır. Bu xaotik çox qütbü dünyada əlbəttə hər bir həm köhnə güclər, köhnə bloklar özlərini qorumağa çalışırlar, həm də bu prosesdə zəiflər yenilir. Xüsusilə bu texnoloji baxımdan zəif olanlar yenilir. İndi bu daha çox başqa bir formatda da təqdim olunur ki, avtoritar dövlətlərin, avtoritar rejimlərin ömrü bitir. Burada söhbət Rusiyadan gedir, İrandan gedir, Çindən gedir. İndi bu daha çox Qərbin, NATO-nun hədəfində olan bir məsələlərdir. Yəni burada əslində bu dövlətlərin də bir öz mücadilələri var. Müxtəlif o, deyək ki, NATO ilə deyək ki, şərq dövlətlərinin, Çinin, Rusiyanın bir qarşı durması var. Əlbəttə, burada da nüfuz olur.
uğrunda bir savaş var. Rusya çok geniş dünyanın 17 milyon kvadrakilometri bir ərazisinə nəzarət edir. Xüsusilə son vaxtlar bu istiləşmə ilə bağlı şimal qutbində çox böyük ərazilər buzlaqdan təmizlənir. Orada da zəngin neft, qaz yataqları falanları var, başqa faydalı qazıntılar var. Yəni Rusiyanın bir növ təbii sərvətləri sanki artır. Bu da əlbəttə dünyanın böyük güclərini Rusiya qədər geri qalmış bir dövlətin belə böyük bir zənginliyə sahib olmasını əlbəttə ədalətsiz sayırlar, haqsız sayırlar. Əslində haqsız da deyirlər, çünki Rusiyanın idarə etməsi son dərəcə geridir, son dərəcə səmərəsizdir. Məsələn, əhalinin sosial rifahı aşağıdır. Bəli, bu qədər zənginliklə, bu qədər təbii sərvətlərlə, böyük ərazi ilə Rusiya həyat səviyyəsinə görə dünyanın ən geridə qalmış deyək ki, o yaşam tərzinə görə, həyat səviyyəsinə görə ən geridə qalmış dövlətlərindən biridir. Texnologiyası yoxdur, korrupsiyası var, yalnız silahlanma, yalnız burada nüvə silahları, yalnız hərbi texnologiya inkişaf edibdir. Yəni, insanlığa xidmət etmir. Bu quruluşlar. İndi vaxtı ilə Sovetlər bir dinsiz rejim idi. Sonra İranda bir din rejimi yaratdılar. Əslində, heç bir model işləmədi. Hə, heç bir işləmədi. İndi Rusiyada qalıb ortada, seçə bilmədi. Əslində, bir formada, gizli formada Sovetlərin o inersiya ilə o belə də paradigmalarını davam etdirir. Amma demokratiyadan danışdı, demokratik ola bilmədi. Qərb blokuna, NATO-ya qoşulacağını dedi, amma orada qatıla bilmədi. Qısası, bax, sanki bir qeyri-mənlik yaradır. Əl-ayağa dolaşır. Ona görə də mən düşünürəm ki, yeni dünya düzənində indiki Rusiya yoxdur. Yəqin ki, Rusiya bitəcək, amma ən böyük bəhanəni də özü verdi. Ukraynaya girdi, bir haqsız mücadiləyə girdi, bir qanunsuz, belə deyək, bir irtica formasında girdi və nəticədə də dünya Ukraynanın arxasında durdu və Ukrayna nəinki Rusiyanın o hücumunu dayandırdı, əksinə, əks hücuma keçib artıq, heç bir il deyil cəmi proses başlayıb. Amma etiraf eləmək lazımdır ki, dünyanın böyük gücü, böyük maliyyəsi, böyük hərbi sənayesi, ən müasir texnologiyası, ən müasir silahları da bugün Ukraynanın yanındadır. Və haqlı olaraq bu yanındadır. Çünki Ukrayna hücuma məruz qalan, təcavüzə məruz qalan tərəf idi. Haqlı tərəf idi. Haqlı tərəf idi. Bəli. Ona görə də yəqin ki, bu proses 23-cü ildə biz çox güman ki, Rusiyanın çox ciddi məğlubiyyətlərini görəcəyik. Qışı gözləyirik də. Yəni, qışdan keçəndən sonra qalan yaxşı olar. Əziz izləyicilər, siz bəyənməyə davam edin. Çox az baxış var, az bəyənmə var. Baxanlarla bəyənənlərin sayı az olur. Bax, ağzımdan çıxan kimi gördüm, artdı. Çox sağ olun Əvəz bəyin xətrinə, insanlığın xətrinə. Çünki ən obyektiv kanallardan, ən doğru dürüst güzgü olan Xural TV-ni bəyənməyə, paylaşmağa davam edin. Həm də biz burada gündəlik o çeynənmiş mövzulardan danışmırıq. Əslində, hər birimizə lazım olan siyasət fəlsəfəsindən danışırıq. İndi tutaq ki, Naxçıvanda nə baş verib, nə Ukrayna, İran falan, onun alt qatlarından danışırıq biz. Bu, o birisiləri kifayət qədər mütəxəssislər danışır. Mən həmişə bir sual düşündürür, Əli bəy. Bir qütblü dünya deyirsiniz, bir qütblü dünya inkişafdan geri qalır axı. İki qütblü olanda rəqabət olur. Hətta səhv eləmirəmsə, Clintonun vaxtı idi, Rusiya çöhmüşdü, hətta nüvə silahını belə qurban verməyə, təhvil verməyə hazır idi ki, Rusiya çöhməsin, Rusiya məhv olmasın. Amma Amerika onu gücləndirdi. Dedilər, yox, bizə rəqib lazımdır, güclü rəqib. Yəni, Hindistana, Çinə baxanda Rusiya ənənəvi həm də rəqibdir. Cikini, bikini necə deyələr bilirik. Bu bir qütblü sizcə dünyanın inkişafını geridə saxlamaz mı? Bilirsiniz, istər bir qütblü olsun, istər iki qütblü olsun, bəzən üçdə olub, dörd istər, olub. İndi artıq dediyim kimi, xaotik çox qütblü dünya düzəni qurulur, istər çox qütblü olsun. Bunların hər birinin özünə məxsus cəhətləri var. Yəni, deyək ki, vaxtilə Osmanlı dövləti var idi, dünyanın düzdür. Demək olmazdı, amma hər halda bir üç qitədə fəaliyyət göstərən bir cahan dövləti idi, amma dünyanın altın dövrüydü, qızıl dövrüydü. Yəni, baxmayaraq ki, düzdür, onun Avropada falan da rəqibləri var idi. Amma hər halda çox böyük bir əraziyə hökum edirdi və o idarəçiliyin özündə bir mütərəqqi bir şeylər vardı. İndi biz indiki dövrdə avtoritar hakimiyyətlərə qarşıyıq, monarxiyalara qarşıyıq, amma o bir monarxiya dövləti idi. Amma o dövləti quran millətin, əxlaqı yansımışdı o dövlətə. O dövlətin idarəçiliyinə baxmayaraq ki, orada artıq yalnız türklər də deyildi. Bütün o Osmanlının deyək ki, ərazisində olan bütün xalqlar, millətlərin təmsilçiləri artıq o dövlətdə iştirak edirdilər. O bir kollektiv bir, bütün millətlərin təmsilçiləri var idi. Amma bununla belə o türk əxlaqı o dövlətin yapısında var idi. Ədalətli idi.
insanlara da qarşı münasibətlərdə, millətlərə də qarşı münasibətdə, bütövlükdə o cihana qarşıda, yəni varlığa qarşıda, yəni bir ilahi qanunlar orada işləyirdi. Amma məsələn biz sonraki dövrlərə 20-ci əsrə baxırıq, dəyək iki qütblü dünyadan danışırıq. Düzdür, burada bu ideolojilər bəzən orada da manipulyasiya var, insanları inandırmağa çalışırlar, amma əslində uzun müddət Qərbin Amerikanın və Rusiyanın, yaxud da Amerikanın və SSR-nin belə deyək, bu iki güclü dövlətin ətrafında formalaşan, qütbləşən bir dünya olubdu. Amma həmin dövrə baxsaq, düzdür, müəyyən qədər sabitlik olubdu. Amma o dövr də ədalətli bir dövrdür. Əslində, bax, bu son 100 il qərb mərkəzli dünyadır. Yəni, qərbin idarə etdiyi dünyadır. Və bu son 100 ildə baxsaq, dünyada nə qədər qanlar olub, nə qədər müharibələr olub, milyonlarla insanlar məhv edilib. Məsələn, bir dənə, deyək ki, SSR-də 40 milyona qədər insanı, deyək ki, Stalin məhv edibdir. Kim idi bu Stalin? O da həmin o qərb sivilizasiyasının təmsilçisi idi. Yaxud da Mao Tse-dun Çində bir 70 milyon insanı qırdı, məhv elədi. Yaxud da deyək ki, qərbdə dediyim ki, birinci dünya müharibəsi, ikinci dünya müharibəsi Avropada başladı. Yəni, bəzən bu sivilizasiyaların davasını, bəzən hətta belə deyək də, məsələn, uzun müddət o qərb dediyimiz, yəni 100 il xristiyan bir kökənli bir mədəniyyətin hakimliyi dövrüdür. Amma dediyim kimi, kifayət qədər haqsızlıqlar var, ədalətsizliklər var və bir sümürgəçilik var. Əslində, bax, ən böyük sümürgəçiliyi qərb gətirdi dünya. Afrikanın, Asiyanın sümürülməsi, filanın sərvətlərinin çapılması, talanması, yəni dünyanın idarə olunmasının bir fəlsəfəsi dəyişdi. Kökündən dəyişdi, amma deyək ki, Osmanlı vaxtı ilə bunu etmirdi. Sümürgəçiliklə məşğul deyildi. Tutduğu ərazini belə istismar etmirdi, sərvətlərini çapdalıb aparmırdı. Dili əksinə qoruyurdu, milləti də qoruyurdu, həm maddi, həm mənəvi sərvətləri himayə edirdi. Amma 20-ci əsrdə biz görürük ki, fransızlar getdi, tutdu, Afrikanı nə günə qoydu? Bugünə qədər də Fransa ilə Afrikanı sümürür. Haqdan, ədalətdən, insan haqlarından danışan, nə bilim, üç gündən bir Azərbaycanı BMT-də şikayət edən o Fransa, bugün də hər il Afrikadan 500 milyardlıq, 500 milyard dollarlıq deyək ki, var dövlət sümürür gətirir. 500 milyard deyək ki, dollar Afrikanı hələ də o hər il oradan deyək ki, sümürgə edir. Yəni o çapır talayır. Budur. Amma haqdan ədalətdən danışır. Amma bu əməlin özü əslində haqq ədalət deyil. Amma sizcə, bax, bu qərb dünyası dediyimiz, indi orada gələcəm, qərb dünyası demokratiya istehsal eləməklə güvən məşğuldur. O istəyərmi ki, belə zəngin sərvəti olan, biraz da geridə qalan ölkələrdə demokratiya olsun? Çünki siz çıxışlarınızı həmişə deyirsiniz, demokratiya odur ki, xalq öz sümürgəçilərə imkan vermir, öz sərvətini özü xərcləyir. Bəli. Və demokratik, məsələn, İranın demokratik olmasını nədən istəsin ki? Onlar ona imkan verməsə hətta bəli, ki, oradakı sərvəti daşısın, yaxud da Afrikanansa ölkəsi, yaxud da nə bilim, şərqdə olan istənilən ölkə. Yəni, bu da bir oyun deyilmi? O gerçəklik. Bir demokratik ola bilməz ki, onların təbirincə. Onda sümürə bilməyəcəklər. O gerçəklikdir. Söhbət ondan gedir ki, qərb dövlətləri öz dövlətlərinin ərazisində bir demokratik qruplar. Yəni, orada xalqın idarəçiliyi var. Əslində, demokratiya nədir? Demoskratas, xalq hakimiyyəti. Yəni, hakimiyyətin xalq tərəfindən formalaşması. Xalq, yəni, öz nümayəndələri vasitəsilə hakimiyyəti formalaşdırır və onu idarə edir. Qərbdə bu var. Amma qərbin nüfuz dairəsində olan, işğalı altında olan şərq dövlətlərində, şərqdə, Asiyada, Afrikada bu yoxdur. Və xüsusilə də zəngin olan, təbii sərvətləri olan, nefti olan, qazı olan ölkələrdə, brilliantı olan Afrika ölkələrində heç yoxdur. Deməli, bax, bu modellər, bu idarə etmə modelləri həmin o hakim, o sümürən, o sivilizasiyanın yaratdığı bir modeldir. Elə İranın özünü götürək. İranda məsələn 25-ci ildə Pəhləvilər hakimiyyətə gətirildi. Qərb tərəfindən ingilislər hakimiyyətə gətirdi. Sonrakı dövrdə Amerikanın nüfuz dairəsinə keçdi. 79-da da fransızlar və ruslar əslində İranı bir daha belə deyək də hakimiyyətini dəyişdirir. Niyə? O keçidi zəilə biləz. Keçid o idi ki, şah neynədi ki, onu aşırtdılar. Şah İranı inkişaf elətdirirdi. Artıq İranın pulu həddindən çox pulu gəlirdi. Hətta təhsil. Hətta deyirlər ki, həmin dövrdə deyir o qədər artıq İrana neftinə görə qərb ona pul verirdi ki, yaxud da verməli idi ki, çatdıra bilmirdilər dollar gəlsin. Hətta gedib Amerikanlar deyir gətirdilər, dolları başladılar İranda kəsməyə.
ki elə burada kəsə buradan verir. Təyyarələrlə oradan dollar daşımayaq. Yəni İran həddindən çox neft satırdı. Ümumiyyətlə birlikdə İran dünyanın ən zəngin neft ölkələrindəndir. Amma şahın demək ki, getdikcə dolların gəlirlərin artması fonunda şah bir qədər o qərbdən asılılığı azalmağa başladı. Artıq bunda bir özgüvən yarandı və İranın inkişafı ilə bağlı müstəqil qərarlar verməyə başladı. Əgər ona deyilirdi ki, bu qədər faizi deyək ki, ağaları aparacaq, bu qədərini İran qarşılayacaq. İndi daha çox İranın payına düşən isə İraqın İrana hücumunu dollar təşkil edər ki, zəifləsin. Ona gələrik. Yəni deməli İranın gəlirləri artdı və İran bu gəlirlərindən şah başladı ölkənin sənayesini qurmağa, artıq deyək ki, ora böyük avtomobil zavodları gətirildi, başqa sənaye müəssisələri qurulmağa başladı. İran insanlarının oxuması, xüsusilə xaricdə təhsil almasına çox böyük sərmayə yatırıldı. Məsələn, indiki o İran həkimləri hər zaman deyirdi, vaxtilə o şahın vaxtında Avropada, Amerikada, Yaponiyada oxuyub gələn insanlardı. Şəxsən mənim tanıdığım insan var, onun atası gedib Yaponiyada oxumuşdu, işləmişdi, Amerikada işləmişdi. Qısası, yəni gördülər ki, artıq İran güclənir. İran birazdan artıq qərbin sözünə baxan bir ölkə olmayacaq. Getdikcə güclənəcək və nəzarətdən çıxacaq. Olmasın deyə həmin şah hakim, baxmaraq ki, şah özü də onların deyək ki, adamı idi, öz nüfuz dairələrində olan bir şeydi. Amma bununla belə məhz İranın güclənməməsi, 70-80 milyonluq bir dövlət sabahları deyək ki, qafa tutur artıq. Fransiya, deyək ki, Britaniya, Amerika qarşı gələ biləcək bir gücə çevrilir. Bu olmasın deyə orada hakimiyyət dəyişməli idi. Necə ki 92-ci ildə deyək ki qurulan hakimiyyət 93-cü ildə devrildi ki güclənməsin. Yəni bilirlər ki 5 il davam edərsə Azərbaycan güclənər, sabah Rusiya ilə hesablaşmaz, başqa cür olar falan. Bax bu məsələlərə görə, yəni hər zaman çox təəssüf ki, o bax o bayaq deyirdi ki, o haqla haqqın, Allahla şeytanın davası gedir. Bax o şeytanın güclər. Hər zaman burada bu məsələləri nəzarətdə saxladılar və idarə olunan avtoritar rejimlər qurdular. Bu rejimlər qurulanda xalq artıq hakimiyyətdən qıraqda qalır. Dediyim kimi, xalq iştirak edərsə, demokratiya olarsa, xalq o sərvətini nədən versin Amerikaya? Nədən Fransa? Fransanın nə haqqı var gəlsin İran sərvətlərini aparsın? Amma indi Fransanın gətirdiyi bir molla ekipi, Fransa nə deyirsə onu deyir. Deyir ki, orada xalqı açıqlayır. Orada qazan, məsələn, neft qazançları bu qədərdir, onun bu qədərini bizə göndər, bu qədərini də özün xərcdə, yaxud da hətta hara xərcləyəcəksən. Məsələn, deyirlər ki, sən get o İslam ölkələrində terror dəstələri yarat. Adını Hüseynin qoy, Fatmiyin qoy, nə istəyirsən qoy və orada çalış sabitlik olmasın. Hə, çalış sabitlik olmasın. Orada mütləq bir Şiə cəmiyyəti var da, onlardan bir qrup yarat, sünnilərə qarşı onları qaldır. İraqsinə. Və İraqda bunu etdi, deyək ki, Suriyada bunu etdi, Livanda bunu etdi, Fələstində bunu etdi, Azərbaycanda bunu etdi. Və baxın, mənim projedir də, bu artıq bir dövlət deyil də, bu bir şirkətdir. Xalq öz yerindədir. Məsələn, deyirlər ki, İran düşməndir falan. Deyirəm, İran düşmən deyil, İrandakı rejim düşməndir. Yoxsa İran xalqı da bizim kimi insanlardır. Belə bir təsəvvür var ki, əksər avtoritar rejimlərin siyasi idarə etməsi Kremlə bağlıdır. Amma o sərvət məsələsi də qərbə bağlıdır. Belə demək olar mı? Yox, bütün siyasi rejimləri Kremlə bağlamaq olmaz. Kreml o qədər səlahiyyət vermir. Amma post-sovet, yəni sovetlərin nüfuz dairəsində olan dövlətlərin bəli, idarəçiliyi. Ya, Amerikanı ilgiləndirmir ki, biz də hansısa bir, məsələn, Naxçıvana kim təyin olunacaq? Təbii. Onu Rusiya ilgiləndir. Amma Naxçıvandakı sərvət məsələsinə artıq qərb baxır. İndi o detalları bəzən dəqiqləşdirmək daha lazım. Olan bilsin, belədir. Olan bilsin, Naxçıvan gedib qərbə qədər çıxmasın. Naxçıvan bəlkə də elə Rusiyadan yönəldilir, həm maddi, həm mənəvi. Amma ən azı Azərbaycan bəli sərvətlərinin, neftinin, qazının məsələsində artıq qərb var. Qərbin o yəni o vaxtilə sovetlər parçalananda bəli belə razılaşma var idi ki, siyasi bunların siyasi idarəçiliyi Rusiya bağlı olur, amma iqtisadi məsələdə qərb düz payını alır. Və bu günə qədər də o var. İstər Azərbaycan olsun, Qazaxıstan olsun, Özbəkistan olsun, həm Türkmənistan olsun, amma bunların neft qaz yataqlarının istismarında falan da qərb şirkətləri var. Amma eyni zamanda bu qərb şirkətləri həm də xalqa daim müsbət siqnallar verirlər ki, biz demokratiyanı istəyirik, demokratiyanın tərəfindəyik, insan haqlarının tərəfindəyik, amma heç nə də dəyişmir. Amma demokratiya demişəm, bir sualı verim, sonra gündəmə keçək. Mən razılaşmadığım bir məqam da var. Məsələn, biz hamımız qərbə inteqrasiyanın tərəfdəyik, siz bütün çıxışlarınızda bu barədə danışırsınız. Qərb modelinin konkret olaraq da ki, Azərbaycanda tam mənasıyla işlənməsi mümkün deyil. Niyə biz, məsələn, İspanlar necə həyat tərzi var, gündəlik vərdişi var, biz onun kimi olmalıyıq? Bundan razı deyirəm, düzdür, qlobal məsələlərdə insan azadlığı, təhsil filan o barədə bilir. Amma tutaq ki, orada ailə məişət məsələsindən tutmuş, bizdən min illərdir
uşaq övlad evlənir, hətta onun da övladları olur. Valideynin az qala himayəsində olur, ən az nəzarətində. Birdən-birə biz oradakı modeli burada tətbiq eləməyimiz faciə olar. 18 yaşında uşaq deyir ki, atam, anam, sən öz yerində, mən azadam, kimlə nə iş görsəm görə bilərəm. Bu yanaşma biraz bəlkə şərqin özünün bir demokratik modeli olmalıdır. Bəlkə də hər bir ölkənin modeli olmalıdır. Mütləq deyirlər və bizdə də biraz o geri zəkalılar, geri kafalılar oradakı daha çox pis verdikləri burada ən birinci tətbiq eləmək istəyirdilər. O Rəşid Mahmudov yaxşı deyirdi. Deyir, siz niyə o barədə demək istəmirəm, translardan danışırdı. Deyir, siz niyə birinci onu gətirmək istəyirsiniz? Niyə Avropaya kanalizasiyadan girmək istəyirsiniz? Birinci Qərbin, Avropanın maşın gətirin bura, səhiyyəsini gətirin bura, nə bilim, başqa təhsilin gətirin. Ondan sonra o bir məsələlərə baxmaq olar. Yəni, bu o modelin burada tətbiqi nə dərəcədə mümkündür? Bəlkə biz xəyal qururuq sadəcə. Səbu bəy. Gürcüstan xristiyandır, qədim də tarixi var, millət olaraq tarix var, amma orada da görsən ki, indi Gürcüstanı çox yaxşı tanıyıram. Orada da onu tam tətbiq eləmək olmur. Baxmayaraq ki, hələ xristiyandılar. Necə ola bilər ki, bizdə qəfildən gəlib tutaq İspaniyanın, İngiltərənin, İtaliyanın o mədəni bir modelin bura qoyaq. Vərdiş insanı qarşılıqlı münasibətlərdən tutmuş tədris, təhsil və s. Burada necə tətbiq eləmək olar? Bilirsiniz, qərb insanının, qərb mədəniyyətinin üstünlüyü son 100 ildir. Şərq insanına bir növ belə deyək də pompalanır deyirlər, məsələn deyirlər, yəni inandırılır, tirajlanır. Amma elementar bir şey deyim, 1918-ci ildə Azərbaycan Xalq Cümhuriyyəti qurulanda Azərbaycanda qadınların seçki hüququ var idi. Bu fransızlarda deyək ki, 20-ci əsrin ortalarında olub. Bəli. 40-cı illər, 30-40-cı illərində, 50-ci illərində olub. Qadın Amerikan özündə belə deyək ki, 20-ci ildə, 19-cu düzəlişlə qadınlara seçki hüququ veriblər. 19-cu əsrdə qara dərlərə seçki hüququ verilmişdi. 100 il onu qara dərlər həyata keçirə bilmədi. Yalnız 1960-cı illərdə artıq yenidən bir konstitusiya dəyişikliyi edildi, bir qanun qəbul edildi. Ondan sonra qara dərlər nəhayət seçki məntəqələrinə gedə bildi. Yəni insan haqqları ilə bağlı bu məsələlər çox maraqlıdır, bilirsiniz. Ya qadın hüquqları olsun, falan olsun. Yəni bu deyək ki, şərqdə min illər boyu var idi. İslam gələndən, İslam mədəniyyəti gələndən, Türk törəsi burada hakim olandan qadının da hörməti olub, izzəti olub, hüquqları təmin olunub və eyni zamanda o insan haqları da təmin olunub, ədalət də olunub. Demokratiya nədir? Xalqın hakimiyyətidir. Xalq hakimiyyətinin, deyək ki, monarxiyadan fərqi nədir? Düşüncə budur ki, xalq idarə edərsə daha ədalətli edər. Xalq daha düzgün işləyər, daha dürüst işləyər. Məmurlar da hesabat verər bağlı. Bəli, xalq yəni öz-özündən oğurlamaz. Amma xalqa bağlı olmayan bir hakimiyyət xalqın sərvətini oğraya bilir. Oğraya bilir, bəli oğraya bilir. Amma bu hakimiyyətlər, yəni biri var, indi gəl belə aydınlaşdıraq da, bugün hakimiyyətlər hara bağlıdır? Qərbdə xalqa bağlıdır, xalqa xidmət edir. Şərqdə xalqa bağlı deyil, həmin o qərbə bağlıdır. Dünyanı idarə edən ağalara bağlıdır, dünyanın böyük güclərinə bağlıdır. Ona görə də onlar xalqa xidmət eləmir. Vəssalam. Budur, çox sadə. Amma eyni zamanda şərq inandırmağa çalışırlar ki, şərq, məsələn, şərq insanı deyək ki, buna hazır deyil. Əksinə, biz mədəniyyətimiz də, kültürümüz də qat-qat üstündür. Hətta mən onu deyim sizə, 19-cu əsrdə Avropa diplomatları özü Osmanlı sarayına gəlib gedəndən sonra yazırdılar ki, Osmanlı sarayında olan mədəniyyət, kültür bizimkindən qat-qat üstündür. Biz orada elə yüksək bir mədəniyyət görürük, elə bir protokol, davranış, dövlət ərkanı gördük ki, Avropada yoxdur. Yəni, Avropa özü indi formalaşır. İndi sanki meşənin içindən çıxır, mədəniyyət əfs edir. İlk şairləri, ədəbiyyatı 18-ci əsrdə yaran. Bizim təkcə 18-ci əsrə qədər olan ədəbiyyat külliyyatını yıxsaq, bəs edilir. Nizami, Füzuli, Nəsim, bəsdir. Bəzən bizə deyirlər ki, hə, siz keçmişlə çox öyünürsünüz, amma indidən danışaq. Qardaşım, biz keçmişdə özümüz olanda o mədəniyyəti yaratdıq. Amma nə vaxt ki, biz o qərb işğal etdi, yəni o 20-ci əsr qərb işğal etdi. Nə vaxt ki, biz özümüz olmadıq, onda bizim mədəniyyətimiz düşdü aşağı. Onda bizim inkişafımız dayandı. Bax, həmin o qərb ki, var ha bugün, sanki bizi tutub saxlayıb, özü qaçırır. Bəzən idmanda olur ha. İdmançı birini badalaq verir, yıxır, sonra özü qaçırır, gedir, çempion olur. Bax, həmin qaydasız bir oyun gedir. Mən əslində bu qaydasız oyuna qarşıyam. Yəni, normalda qaçaq,
oyuncu yaparsın. Kim yaxşı idmançıdırsa olsun. Amma onlar burada müxtəlif idarə etmə modelləri qururlar, müxtəlif monarxiyalar yaradırlar, müxtəlif avtoritar rejimlər yaradırlar falan. Və bu rejimlərlə sənin inkişafı ləngidirlər. Necə ki İranda dəki şahı yıxdılar, yerinə daha gerizəkalı bir molla ekipini gətirdilər ki, İran geri düşsün. Artıq o inkişaf edir, bəlkə də İran inkişaf eləcəkdir, şah qalsaydı, hərçənd o şah rejimi də demokratik deyildi. Amma indikilərlə müqayisədə İran indi dövləti çox güclü bir dövlət idi, bir sənaye dövləti idi, bir onun bir artıq bəlkə də Çin kimi güclü bir dövlətə çevrilmişdi. Onun qarşısını aldılar, özləri yıxdılar. Yəni şahı devirdilər, yerinə ondan da gerizəkalı bir hakimiyyəti gətirdilər və bununla da ölkənin eyni zamanda xalqın inkişafının qarşısını aldılar. Yəni bugün İran cəmiyyəti, gedək, bak, Təbrizdə, Xoyda, Mələtdə, orada insanların fərd olaraq o qədər yüksək mədəniyyətini görəcəksən ki, nədən bu yüksək insanın, yaxud Azərbaycanı götürək, bizim götürək, hər bir insanımız kifayət qədər ağıllı, zəkalı, elmili, mədəniyyətli, bak, nədən bu bizim o ictimai həyatımıza yansımır, nədən bizim siyasi idarə etməmizə gəlmir, o böyük güclər onu qoymur. O özünü daha ağıllı göstərmək istəyən və yaxud da sanki bizə demokratiya dəstək olurlar, kömək verməyə çalışırlar. Amma bəs nə olur, niyə gəlmir? O 30 ildə Azərbaycan ümidlidir ki, qərbdən demokratiya gələcək. Hanı? Əslində mane olmasalar. Mane olmasalar Azərbaycan xalqının özü demokratiyasını da əldə eləmişdi, bir normal inkişafını da təmin etmişdi. Məsələn, Naxçıvanı götürək, elementir. Naxçıvan cəmaatının başına bir Vasif qoyulmasaydı, Vasif Talıbov adında bir model orada oturmasaydı, indi Naxçıvanda çox gözəl insanların rifahı var idi, şəraiti var idi. Naxçıvanın bugün geridə qalmasının, o insanların ac-yalavac olmasının, Naxçıvan əhalisinin Azərbaycana, Türkiyəyə, İrana qaçıb dağılmasının səbəbi nədir? Vasif Talıbov adında bir problemin gətirib ölkənin o dəki ərazinin idarəçinin başına qoyulmasıdır. Bu məsələdə. Yəni bax bu idarəçilərdən gedir söhbət. Başa düşdüm, amma normal idarəçilər olsa xalq əslində şərq xalqları, türk xalqı, İslam xalqı kifayət qədər kültürlüdür. Sadəcə ona imkan vermək lazımdır ki, normal bir idarəçilik olsun. İdarəçilik olsa bu xalq inkişaf edəcək. Dəyərli izləyicilər, indi ikinci etapa keçirik. Qızğın mübahisələr olacaq və əsas informasiyaları alacaqsınız. Artıq maşallah artmaqdadır. Və siz daha çox bəyənin ki, daha çox auditoriyanı əhatə edək. Əli bəy, biraz o dediyinizdən icazə verin, narazılığımı da bildirim. Bizdə təcrübə göstərir ki, daha çox müstəvidə xalq hansı idarə edicidən şikayət edirsə, götürək ilə bir cira başçılarını. Nə qədər çox şikayət gəlirsə, həmin adamlar təriflənir rəsmi qaydada və ona medallar verilir. Xalqın qanını içənlərə cəza verilmir. Amma hansısa formada tutaq ki, rəhbərliyin xəttindən çıxanlar, yaxud da başqa bir qruplaşmaya qoşulanların dərhal dərsi soyulur, işdən çıxarılır. Mən belə görmüşəm, yəni daha çox, demirəm hamısı ucudan tutma elədi. Bu Naxçıvanda baş verənlər o kontekstdən yanaşlar. Nə baş verdi ki, bu hadisələr törəndi. Çünki törəndi. Orada başqa Naxçıvanın qeyri-azərbaycanlaşdırılması prosesin başlamasına yanaşanlar var. PKK ünsürlərinin ora artması, deyəsən siz də demişdiniz çıxışınızda, orada yerləşdirilməsi məsələsi var. Orada İranla sərhədlər açıq idi birisi ki, halbuki Türkiyə ilə bağlı idi. Bütün Azərbaycan qapalı olduğu halda niyə açmışdı, nə məsələ var idi? İran rəhbərliyi ilə olan gizli danışıq bundan mı doğdu? Xalqın əzilməsi ilə bağlı elə neçə idi? 21 ildə deyəsən oradadır. 21 ildə niyə olmadı? Hamı şikayət edirdi, nə qədər adamlar orada döyülürdü, əziyyətlər çəkirdi. Onda olmadı, indi bugün belə bir məqamda olursa demək ki, yenə mən deyəndir. Siz necə düşünün? Bu, mən istəmirəm Vasif Talıbov çox danışaq, onsuz da yıxılan bizdə vurmaq adət, amma bu hadisələrin baş vermə səbəbi nədir? Sizin düşüncənizdə? Əvvəla, o psixoloji var, biz deyirik ki, artıq bir adamı bugün vurmağa başladırlarsa, onun əleyhinə danışmağı özümüzə yaraşdırmırıq, sıxışdırmırıq. Bu bir türk əxlaqı ilə gələn bir şeydir. Amma bir şey var, axı, burada Vasif Talıbov tək deyil, o komanda var. Əslində o da deyək ki, qanunsuzluqları, korrupsiyanı, zülmü tək başına etməyib ki. Onun orada böyük bir ekipi var. Hələ o ekip orada yerindədir. Yəni yeri gəlmişkən bu iş davam etməlidir. İkinci, biz bəzən bir yaxşı bir şey olanda olur da bəzən narazı qeyirik ki, indiyə qədər nə olmurdu. Əksinə, mən deyirəm ki, indi baş verən şeyləri təqdir eləmək lazımdır. Yaxşı ki, olur.
Yəni duraq hər şeyi tənqid edirik, hər şeyə pis bax bu doğru deyil. Bəzən onda o eləyən də deyir yaxşı çiləmirəm, yaxşı deyir. Mən heç olmasa nəsə eləməyə çalışdım da bir pis adamı uzaqlaşdırdım. Yəni əslində bax belə şeylərdə bir qədər o siyasi cəhətdən də bəlkə yetkin olmaq lazımdır. Dəstək verir. Yəni yaxşı şeyləri dəstək vermək lazımdır. Yaxşı şeyləri təqdir eləmək lazımdır ki, əslində bu Naxçıvanda baş verən şeylər müsbət bir şeydir. Mən çox arzulayıram ki, o bütün Azərbaycana tətbiq olunsun. İnşallah. Amma eyni zamanda bu gün Vasif Talıbov təkcə təhlənməsin, hər şey onun üzərinə yığılmasın. Naxçıvanda onun bir məmur çətəsi var. Bax bütün o məmur çətəsinin hamısı indi orada bildiyim qədər Naxçıvanda elə burada da var. Hə, təbii. İndi yəni konkret bir yerdən başlanıb da. İndi bir çox maksimalist olmayaq. Hələ bu gün orada bir işlər gedir və o işləri mən yedirəm, təqdir edirəm və düşünürəm ki, o proses davam eləməlidir. Onunla bir də o birlikdə orada qanunsuzluq edən, o Naxçıvan cəmaatına zülm eləyən bütün məmurlar aşkarlanmalıdır, cinayət məsuliyyətinə cəlb olunmalıdır, vəzifəsindən uzaqlaşdırılmalıdır və onların yerinə daha dürüst, daha sağlam, daha normal, milli insanlar gətirilməlidir. Bu müsbət bir şeydir və bunu etmək lazımdır. İkinci, bəzən biz adamlarda görürük problemi. Mən əslində bir şey deyim ki, biz çox təəssüf ki, hələ normal istədiyimiz o milli dövləti qura bilməmişik. Bugün bizdə olan bir sümürgə mexanizmidir, yəni bir işğal aparatıdır. İndi bu işğal aparatı dağılır, oradan dağılır, buradan dağılır. Bu da müsbət bir şeydir. Amma bütövlükdə bu işğal mexanizmini təbii, yəni bu sistem deyək də, bu sistemin özünü ləğv eləmək lazımdır. Və bu təkcə xalqın gücü ilə olmayacaq. Bunu dövlət də burada eləməlidir. Dövlət var, dövlətin bir iradəsi var. Çox gözəl. Bunu təqdir eləmək lazımdır. Bütün o minusları, plusları qoyuruq bir qırağa. Yəni, dövlətin və millətin iradəsi birləşməlidir. Bax, bu sümürgə mexanizmi ləğv edilməlidir. Onun yerinə normal bir dövlət qurmaq lazımdır. Amma bu bir. Deyin. İkinci, Vasiflə bağlı dediniz, nə baş verir? Mən düşünürəm ki, bu Zəngəzur dəhlizi ki var, əslində çox böyük bir layihədir. O Çindən, Çindən Avropaya, Londona qədər uzanan dünyanın ən böyük yeni dönəmin belə deyək, ən böyük bir yoludur, ən mühüm bir ipək yoludur, sənaye yoludur, ticarət yoludur, nə deyirsə, bir son dərəcə bəlkə də bir nömrəli kommunikasiya xəttidir. İndi bura indiyə qədər cənubdan, şimaldan var idi. Rusiya ərazisindən bir yol gedir, Çindən Avropaya, cənubdan İran ərazisindən gedir. İndi orta yol seçilir. Bu ən kəsəz yoldur, ən yəni iqtisadi baxımdan da, coğrafi baxımdan da, məsafə baxımdan da ən effektivlidir. Ona görə də bax bu yolun üzərində olan o maneələr aradan götürülür. Bu yolun üzərində bəli Ermənistanın bir 40 kilometrli ərazisi var. Zəngəzur dəhlizi var ki, hələlik maneçilik törənir. İndi mən düşünürəm ki, Ermənistan da yavaş-yavaş başa düşür ki, bu sonuna qədər mane ola bilməyəcək. Orada İran da Ermənistanla bir yerdə çalışır. Çünki İran da başa düşür ki, bu yol açılsa artıq İranın ərazisindən gedən yol əhəmiyyətini itirəcək. Daha çox ticarət yolu buradan keçəcək. Açıq ticarət yolu da belədir ki, hansı ölkənin ərazisindən keçirsə, o ölkə varlanır, çiçəklənir, o ticarət ora bir abadlıq gətirir, ora zənginlik gətirir. Ona görə də hər dövlət maraqlıdır ki, o yol onun ərazisindən keçsin. Biz ona görə yolun öz xəritəsi var da. Bəli, bu yolun üzərində Naxçıvan da var. Zəngəzur, Naxçıvan. Bax, o Zəngəzurdan sonra bir Naxçıvan problemi də var. Naxçıvan provkası da var. Vasif əslində, Vasif Hakimini deyək ki, Talıbov orada elə bir idarəetmə yaratmışdı ki, o nəinki xalqı, heç Azərbaycan dövlətini də saymırdı. Yəni o gələcəkdə təbii ki, o yolun üzərində növbəti maneələrdən, problemlərdən biri olacaqdı. Ona görə də mütləq o yolun üzü təmizlənməlidir. Onlar orada istədikləri gömrüyü alırdılar, istədikləri malı buraxırdılar, istədikləri malı buraxmırdılar. Naxçıvan cəmaatı təsəvvür edir ki, gedib İrandan daha ucuz qiymətə mal almaq istəyir, amma bunlar icazə vermir. Çünki bunlar həmin malı gətirib özləri 5 qat bahasına satmaq istəyir. Yəni o ac yalavac insanların sonuncu köpüyünə belə göz dikirdilər. Yəni bu artıq başa düşülür ki, bu yolun üzərində belə barbar, belə feodal idarə etməsi ilə yönələn bir ərazi qala bilməz. Yəni o idarə etmə oradan getməlidir. Təbii ki, orada insanların da narazılığı var idi, həddindən çox. Üstəlik, bəli, orada indiki o Naxçıvandakı hakimiyyətin PKK ilə əlaqələrinə bağlı, əlaqələri ilə də bağlı çoxlu faktlar var idi uzun illər. Bəlkə də hətta o əlaqələrin Türkiyə qədər uzanması, hətta o Qandildəki mağaralara qədər uzanması ilə bağlı məlumatlar var idi. Sadəcə olaraq indi Türkiyə qardaş dövlətdir deyim, bəlkə də dözürdü bu qədər. Yəni onlar deyək ki, o PKK ilə mücadilə edir, terrorla mücadilə edir, amma terror hansısa formada Naxçıvan idarəçiləri tərəfindən dəstəklənir. Yəni bəlkə də başqa dövlət olsaydı Azərbaycana bir 10 dənə nota verərdi, amma Türkiyə məs Azərbaycanın bir qardaş dövlət olduğuna görə görünür məsələləri sinəsinə çəkirdi. Amma nəhayət Azərbaycan hakimiyyəti başa düşdü ki, bu şeylərə son qoyulmalıdır. Bu öz başınalıqlara son qoyulmalıdır. Təkcə siz yeni daha dürüst adam idi. Bizdə adətən belə bir xalq deyimi də var ki, gələn gedənə rəhmət oxutdurur. Çünki həm icra başçıları formasında onu görmüşük. Deyirlər keçən
Ötən başçı bundan daha yaxşıydı. Ötən nazir bundan yaxşıydı. Polat Bülbüloğlu'ndan şikayet edildi ki, mədəniyyətimiz geri qaldı. Nə bilim, Əbülfəz Qarayev gəldi, ondan beter oldu. İndi o birisi gəlib, Anar Kərimov, onu da bugün çıxartdılar. Bilmem, xəbəriniz var yoxsa yox mu? Yəni, belə bir informasiya yayıldı ki, yəni gün ərzində rəsmi xəbərdə elə bir yer verdi ki, yəni o danılmazdı və Sərancam hələ rəsmi verilməyib deyirlər. Bəlkə də izləyicilərimizin də çoxusu belə, amma indi yazılar Sərancam verilib artıq prezident tərəfindən. İl yarım deyil çıxdı, nə oldu, nə baş verdi. Yəni Naxçıvana da elə bir gələ bilər ki, Vasifə bəlkə Rəhmətovdura. Mən düz deyirsiniz, mən Təbriz tərəfdən Culfaya gəldim, Naxçıvan Culfasına. Orada gördüm insanlar pasporta möhür vurdurur, keçir İran, orada 2 kilo kartof, nə bilim 1 kilo pomidor, xiyar, nəsə alıb təzən düz sərhəddə olan bazardan alıb gəldilər, deyir çünki bahadır. Əllərini keçib xarici ölkəyə 2 kilo kartof, bir var tonla alasan. Yəni o dərəcədə ən kasıb mən Naxçıvanları gördüm. Bir neçə o harınlanmış adamı nəzərə almaq olmaz. Aeroporta yəqin uçanlar çox görüb, bir də görsən 10 manat verir ki orada adamca, 5 manat valla verənlər olur. Düzdür, 100 manat, 200 manat verənlər də var, amma 5 manat verir ki orada qabağınıza bir nəfər çıxacaq, bunu verir ona. Görün nə qədər dəhşətdir və orada mən demək olur ki, ildə bir dəfə gedirəm bir həftəlik. Orada ən çətin, hətta o qasqın düşərgəsindən də çətin yaşayan Naxçıvan əhalisidir. Və nə bilim, belə bir haldır. Amma, deyin, nəsə deyirsiniz? Mən o idarə etməklə bağlı rast gəldim, böyün o Heydər Oğuzun, jurnalist Heydər Oğuzun yazısına rast gəldim. O da hər şey yazıb döydü. Əslində ona təşəkkür düşür. Naxçıvanda baş verən bu dəyişikliklərdə onun böyük xidməti var. Naxçıvan cəmaatı azadlıq sevərdir, mübarizdir, amma bu Vasif Talıbov rejimi orada elə bir apava yaratmışdı ki, həmin o mübariz insanlar indi artıq qorxurdu, çəkinirdi, bir xof yaratmışdı, bir sadəcə olaraq bütün azadlıqlar sanki insanların əlinə almışdı. Həm də olsun Allah'ın nəhayət həmin rejim çökür, dağılır. Yeri gəlmiş, yəni bax, indi onun yerinə Vasif Talıbovun yerinə onun birinci mavini hələlik baxır, Azər Zeynalov. Amma mən artıq çoxlu adamlardan rast gəlirəm, eşidirəm ki, onu tanıyanlar, Naxçıvan cəmaatı onu daha dəhşətli bir adam kimi xarakterizə edirlər. Vasif Talıbovun icraçısı olub. Vasif Talıbovdan da betər bir adam olduğunu deyirlər. Yəni mən düşünürəm ki, bəli, əslində bu şeylərə bugün insanlar çox həssasdır. İnsanlar izləyirlər ki, burada doğrudan da məqsəd bu haqqın yerinə haqqı gətirməkdir. Doğrudan da pisləri uzaqlaşdırıb yaxşıları gətirməkdir. Yoxsa bir əl dəyişikliyindən söhbət gedir. Ona görə çox vacib məsələdir. Bu dəqiqə əslində hakimiyyət özü də, yəni Azərbaycan dövlətindən gedir. Sanki bu Naxçıvan məsələlərində imtahan verir. Əgər ora normal adamlar gətiriləcəksə hakimiyyətə, xalqın bəyəndiyi, təqdir elədiyi, onda insanlar başa düşəcək ki, hə, bu heç sadəcə olaraq bir kimləsə razborka deyil. Yaxud da hakimiyyət daxili bir problem deyil. Gerçəkdən hakimiyyət islahatlara gedir, o yararsız adamları, zərərli adamları uzaqlaşdırır və daha normal adamlarla münəvəzləyir. Yox, yox, əgər o Azər Zeynalov kimi adamlar orada qalacaqsa, o halda açığı bunların faydası olmayacaq. Əksinə, bu bir hakimiyyətin özünə qarşı bir mənfi şeyə, PR-a çevriləcəkdir. Ona görə də bax, bilirsiniz, millət dövlət olur ki, dövlət həmişə xalqa hesabatlıdır. Dövlətin sensorları çox fəaldır. İnsanların bəyəndiyi addımlar atır, insanların bəyənmədiyi addımlardan imtina edir. O, insanlara da aiddir, konkret məmurlara da aiddir. Amma dövlət ki, milli deyil, dövlət ki, antimilli olur, yaxud da həmin o sümürgə mexanizmi olur. Yəni, başqa güclərin burada idarə etmə instrumenti olur. O halda dövlət bəlli, çıxarlarının yerinə ondan daha da pisini gətirir ki, o zülmü, yəni zülm olduğu sürəcə o işğal edib apara bilir, ölkənin sərvətlərini apara bilir. Zülm olmasa, insanlar etiraz edər, öz sərvətlərini qoruyar. Bax, buna görə də biz əslində bunu dəyişməliyik. Sizə suallar da ünvanlar. Burada bəzilər yazır, salam yazım, getmədi. Dəyərli dostlar, birdən yazırsan, internet ani kəsilir, onda getmir. Burada sizin salamınızı kimsilə bilər ki, mən oturmuşam burada, başqa heç kim yoxdur, bu da öz-özünə yazılır. Heç kim silmir, salamı silməz də, salam Allahın salamdır. Deməli, Yadigar Zülfüqarov adlı bir izləyicimiz yazır ki, Əli bəy, deyirsiniz, dürüst adam gəməlidir, dürüst adam bu sistemdə işləyə bilərmi? Bilirsiniz, dürüst adamlar sistemi dəyişə bilir də. Dürüst adamlar çoxaldıqca sistem də dürüstləşməyə başlar. Onu gördüm ki, əslində bugün bizdə hələ də bir sümürgə mexanizmi var. Bir işğal aparatı var. Biz hələ də müstəqil deyilik. Hələ də Rusiyanın işğalı var, hələ də başqa dövlətlərin maraqları var. Amma dövlət sanki bunun altından çıxmağa çalışır.
çırpınmağa çalışır. Cəhdlərindən görünür. Bunu, xalq da bunu çoxdan istəyir. Əslində, vaxtilə Türkiyədə də var idi. Mən onu hər zaman deyirəm. Məsələn, Türkiyədə bir vaxtı bir qladio var idi. Dövlətin içində dövlət idi. Yaxud da sonra FETÖ dövlətin içinə girmişdi. Bir paralel dövlət qurmuşdur. Amma tam təmizlənmir. Hələ tam təmizdir. Amma dövlət bir gün iradəsini qoydu və xalqı da öz arxasına aldı. Milli gücləri də öz arxasına aldı. Həmin o qladiodan da təmizləndi, FETÖ-dan da təmizləndi. Ən azı belə deyək də, onun o mühüm pozisiyalarda, o vacib deyək ki, yerlərdə olan, vəzifədə olan adamlarını, generallarını, nazirlərini uzaqlaşdırdı və nəticədə Türkiyə dövləti belə deyək, azad oldu, qurtuldu, əsarətdən qurtuldu. Bax, bugün Azərbaycan dövlətinin də içinə doluşmuş o viruslar ki var, o antimilli qüvvələr. 5-ci kolon deyək, İrançılar deyək, Erməni dərin dövlətinin agenturası deyək, adını nə istəyirsə qoyaq. Bax, bunlardan təmizləmək lazımdır. Və əslində bir də düşünürəm ki, Naxçıvanda baş verən şeylər həmin o kolona çox ağır bir zərbə vurdu. Çox ciddidir. Miri Orucov yazır ki, nə qədər ki, Vasif Talibovdan gedir söhbət deyir, nə qədər ki, həbs eləməyiblər, ədalətdən söhbət gedə bilməz. Yəni, bu qədər insanlara zərər verib, ölüm hadisələri barədə zaman-zaman elə Heydər Oğuzda o barədə çox danışıb, zülm eləyənlər filan. O qədər belə hallar olub ki, deyir, yəni təkcə əlindəkini almaqla qurtarmaq olmaz. Hardasa doğru deyil, amma hər halda dövlətlə biz bilmirik, yeyin düşünmürük. Dövlət hər halda bilir nəyə deyir. Zalim heç vaxt Allahın cəzasından canını qurtara bilmir. Sadəcə olaraq gec və tez. Bu dünyada və axirətdir. Mütləq o cəzasını, əgər bir insan pislik edibsə, hakimiyyətdə, vəzifədə olanda haqsızlıq edibsə, oğurluq edibsə, xalqın malını əl uzadıbsa, mütləq o cəzasını alacaqdır, mütləq o bəlasını alacaqdır. Yəni, o ilahi ədalət öz yerini tutacaq. Amma indi o insanların, qardaşlarımızın da istəyi, bizim də istəyimiz odur ki, o cəza indi olsun. O cəzanı yalnız Allah verməsin, həm də hökumət versin, dövlət versin. Çünki əgər bir insan doğrudan da cinayət edibsə, cəzalanmalıdır. Bax, bu günləri biz görürük, xüsusilə də bu insan haqları ilə bağlı, bəzən təqsiri olan, heç bəzən təqsiri olmayan insanlar belə həbs olunur. Haqlı narazılıq yaradır. Onda insanlar deyirlər, yaxşı, bu təqsiri olmayanı biz tuturuqsa, həbs ediriksə, nədən bu qədər təqsiri olan, milyardlarla ölkə zərər vuran, bəli, zalimlıq edən, zülm edən insanlar tutulmur? Yəni, deyir, dövlət o zaman gözdən düşür ki, cinayət var, cəza yoxdur. Cinayət yoxdur, cəza var. Yəni, o ədalət prinsipi pozulanda dövlət gözdən düşür. Ona görə deyirəm ki, biz nəhayət o bu sümürgə mexanizmindən, işğal mexanizmindən qurtulub bir normal dövlət qurmalıyıq, dövlətə çevirməliyik. Tahir Süleymanlı yaxşı bir fikir səsləndir. Bilmirəm, onun öz fikri yoxsa kimlərsə deyib, çünki təbii bir şeydir. Tahir Süleymanlı yazır ki, Naxçıvanda yəni məclis, Naxçıvan Milli Məclisi təcili buraxılmalıdır. Seçki komissiyası və deputatlar buraxılmalıdır və yeni seçkilər keçilməlidir. Bunu gələk Heydər Oğuz'a deyək, çox adını hallandırsın. Haqlıdır. Çünki belə olmalıdır. Haqlıdır. Oradakı nazirlər hakimiyyət kabineti də buraxılmalıdır. Deyəsən, artıq ləğv olub nazirlər. Bakıya tabi bir vilayət rəhbəri kimi, nəsə onu bilmirəm. Belə komitələri çoxsu ləğv olundu, gömrük komitəsi və digərləri. Amma doğrudan da oranın Milli Məclisi buraxılmalıdır. Çünki təbii ki, orada Vasif Talibovun barmağının işarəsi ilə seçilənlərdirsə, hələ ki o hakimiyyətin rıçaqları qalacaq. Tamamdır, o rejimin rıçaqları qalacaq. Tahir Süleymanı doğru deyirsiniz. Yəni, oradakı hakimiyyət legitim deyil. Orada Naxçıvan cəmaatı o hakimiyyəti seçməyib, o Ali Məclisin üzvlərini seçməyib. Onlar hamısı saxta yolla orada gəlib oturub. Bəli, o Vasif Talibovun siyasi ilə ora oturan adamlardır. Əlbəttə, onların buraxılması və yeni, normal, legitim hakimiyyət orqanlarının formalaşması vacibdir. Mən də bunu dəstəkləyirəm. Əkbər Səfəri də bir maraqlı fikir yazdı. Bayaq dediniz, Amerika zəiflədi, zəiflətmək istəyir o bəzi rejimlər, amma Əkbər Səfəri yazır ki, Amerika indi də Türkiyəni zəiflətmək istəmirmi? Zəhmət Tomas Əli bəy deyir, aydınlıq gətirsin. Bəli, bəli, Amerika Türkiyəni zəiflətmək istəyir. Geniş yanaşaq. Buna, həm də NATO-nun üzvüdürsə, biraz bu anlaşılmaz deyilmi? Bax, buna da istəyirəm aydınlıq. Anlaşılandı. Əslində, bugün yeni dünya düzəni qurulur. Və indiki müttəfiqlər ola bilsin bir yeni dünyada müttəfiq olmayacaqlar, rəqib olacaq. İndiki dövlətlər ola bilsin yeni dünyada olmayacaq. Türkiyə yəqin ona görə Rusiya ilə dəyişəcək. Yaxınlaşır. Türkiyə əslində Rusiya ilə yaxınlaşmır. Türkiyə öz maraqlarını müdafiə edir. Türkiyə bu günləri daha çox Türk dövlətləri ilə yaxınlaşır və doğru dedir. Bizim üçün ən doğru konsepsiya, ən doğru istiqamət bir millət olaraq bir araya gəlməkdir. Bizim bütün faciələrimiz, fəlakətlərimiz oradan başladı ki, Türk milləti müxtəlif dövlətlər qurdu.
fərqli dövlətlər qurdu. Çünki böyük coğrafiya yayılmışdı. Bir-birinə müharibələr. Məhz sonra da bu dövlətlər bir-birləri ilə döyüşdü. Dost olmaq əvəzinə, bir-birlərinə kömək etmək əvəzinə bir-birlərini rəqib gördülər. Və nəticədə hamımız zəiflədik və o yad millətlərin əsarətinə düşdük. İndi bu əslində bizim hamımız üçün bir ibrətdir. Bu gün Türkistandakı türk insanı da bunu başa düşür. İndi adını Özbək qoyublar, Qazaq qoyublar, Qırğız qoyublar, Azərbaycanı qoyublar. Bunlar hamısı saxtadılardır. Biz türküyük, bir millətik. Və təsəvvür edin ki, bugün Fransada, məsələn, fransızlar müzakirə eləsin ki, bax, Farisdəki deyək ki, fransızlarla, Lyondakı fransızlar nə bilim nədir. Yəni o düşüncə yoxdur. Aysa ol, onlar onu ləğv elədilər. Yaxdılar Çinin özü, yaxdı Almaniyanın özündə 19-cu əsrdə 37 dövlət var idi. Deyək ki, Bavariya ilə Saksoniya tamam fərqli idi. Bəzən düşmənçilik edirdilər. Amma sonunda bir araya gəldilər. Vahid dövlət qurdular və millət olaraq qaynayıb qarışdılar. Başa düşdülər ki, coğrafiya üzərindən milli ayrı seçili qoymaq ən axırıncı işdir. Olduqca axmaq bir şeydir. Bəzən deyirlər Azərbaycan türkü, Orta Asiya türkü, nə bilim Qazaq türkü, filan. Yaxdı indi bugün. Bax, bütün bunlar hamısında bu bir düşmən ideologiyasıdır. Parçalamaq üçün deyir, o parçala hökm sür. Məsələn, Azərbaycanda bəzən deyirlər, filan kəs Şamaxlıdır, filan kəs Qarabağlıdır, filan kəs. Bax, bu özü də milləti parçalamağa xidmət edir. İndi qısası. Bir müharibədən sonra artıq o yoxdur. Qısası, bəli, biz bir türk dövlətlərinin yaxınlaşması var. Bunu da son dərəcə müsbət bir hadisə sayıram. Dediyim kimi, indi yeni dünya düzənində xaotik, çox qütblü dünya qurulur. Bax, o çox qütblü dünyanın içərisində qütblərdən biri də biz türk dövlətləri olmalıyıq. Türk dövlətlər birliyi çatısı altındakı birləşirik. İndi mən düşünürəm ki, ola bilsin növbəti dəfələrdə o barədə bir danışacağım, geniş danışacağım. Əslində Türk Dövlətlər Birliyinin bir modelini istəyirəm təklif edəm ki, o da bir konfederasiya formasında yeni bir model olaraq, indi onu Avropa İttifaqına oxşatmaq olar, İsveçliyə oxşatmaq olar. Tam yeni bir şey də ola bilər. Qısası, yəni bu dövlətlər həm müstəqilliyini saxlayır, həm də birləşirlər. Türkiyədə model işləyirlər artıq. Çox gözəl. Yəni biz də öz təklifimizi verməliyik, öz fikrimizi verməliyik. Yəni bu gün biz Avropa ilə, Qərb ilə, Amerika ilə müttəfiq olaq, dost olaq, amma öz birliyimizi yaradaq, öz gücümüzü yaradaq. Bax, Amerika da bu gün istəyir ki, Türkiyə ilə yaxın olsun. İstəyir ki, Türkiyə NATO-da olsun. Amma eyni zamanda həm də istəyir ki, Türkiyə böyük gücü olmasın. Amerikanın itaətində olsun, Amerikanın diktəsi ilə dursun olsun. Biz də Türkiyədə istəyir ki, Amerika ilə müttəfiq olsun. Amma Amerikanın dediyi ilə durub oturan olmasın, güclü olsun. Amerikanın hesablaşdığı bir güc olsun. Avropanın hesablaşdığı bir güc olsun. Bax, bu günləri baxın. Bir yandan müttəfiqdirlər, amma bir yandan Yunanıstanda bu günləri ona qədər Amerika deyək ki, bazalar qurub. Soruşanda deyirəm, onu Rusiya qarşı edirəm. Amma həmin bazalar... Hətta 35 verdi. Ay, sağ olun. Amma başqa bir şey var. Sən güclənəndə, o vaxtı ilə mən rast gəldim, deyir ki, Peyğəmbər dedi ki, biz 4 mərhələdən keçdik. Birinci o dini gizli təbliğ etdik. İkinci onu açıq təbliğ etdik. Üçüncü vuruşduq, dördüncü barışdıq. Yəni, biz də nəsində o mərhələləri keçirik. Mən düşünürəm ki, yeganə yol odur ki, güclənək, birləşək, güclənək, içimizdəki bax bu antimilli ünsürləri təmizləyək, idarə etməni sağlamlaşdıraq, idarə etmə nə qədər sağlam olacaqsa, dövlət nə qədər bu korrupsiyonerlərdən, bu çirkli insanlardan arınacaqsa, bir o qədər güclənəcək. Və bu xalqın da, bu millətin də bu potensialı var. Sadəcə o insanlar qıraqda bucaqdadır. O qıraqda bucaqda olan qabiliyyətli, savadlı, dürüst insanları dövlət həyatına gətirmək lazımdır. Bu olur dövlətin milliləşməsi. Ondan sonra türk dövlətləri bir araya gəlir, bir gücə çevrilir və ondan sonra həmin dünya bizlə anlaşacaq. Və biz nəzər almalıyıq. Bizim şərqimizdə nəhəng Çin, qərbimizdə də birləşmiş kollektiv qərb. Biz yalnız güclü olacağımız təqdirdə onlar bizə hürmət edəcək. Onlar bizlə bərabər tərəf kimi olacaqlar. Əks təqdirdə ya Çin buranı işğal etməyə çalışacaq, ya Qərb buranı işğal etməyə çalışacaq. Biz əgər fürsət olacaqsa, yenidən özünə gələcəksə, yenidən Rusiya qayıdıb buranı işğal etməyə çalışacaq. Sözün qüvvəti də mən bu günlər rast gəldim, o Federasiya Şurasının sədri mavini deyir ki, biz... Azərbaycanı necə hədəliyir? Deyir, biz Ukraynada məsələləri qutaraq, Ukraynanın məsələsini verir. Bakını bombalayaq. Sonra Azərbaycana qayıdacaq. İndi artıq Azərbaycanı, məsələn, hətta bu məramlar deyilir, Rus ordusu ilə o Qarabağda bizim o insanlarımızın o qarşı durmasını belə Rusiya qəbul edə bilmir. Ona həzm edə bilmir. Ona görə deyir ki, qoyub özümüzə gələ bir balaca, vəziyyətimiz düzəlsin, qayıdıb Azərbaycanı cəzalandıracaq. Məhz onların qayıdıb Azərbaycanı cəzalandıra bilməməsi üçün Azərbaycan güclənməlidir.
Türk milleti güclənməlidir. Türk dövlətləri bir yerdə olmalıdır. Hərbi sanayimizi gücləndirməliyik. İdarə etməmizi bu oğurlardan təmizləməliyik. Bu dələdüzlərdən bu təmizləməliyik. Gücümüzü bərpa eləməliyik. Bəli. Nadir Şahın adı gələndə Rus drujinaçıları, hücumçuları heç həştərxandan bəri keçə bilmirlər ki, Nadirə qulağına çatar. Nadir Şah hakimiyyətə gələndə onlar hətta Azərbaycanın bir hissəsini tutmuşdular. Qoyub qaçıb getdilər. Bəs, bəli. Biz heç o vaxt üçlər ittifaqı, gizli üçlər ittifaqı da yarandı Türk dünyasına qarşı. Görün necə agentura işlədi ki, Əmir Teymur Çinə yürüş elədiyi təqdirdə onun fikrini yönəltdilər Osmanlıya. Osmanlı ilə müharibə. Həmişə düşünürəm o sualı məni düşündürür ki, o Çinə getsə bugün nə olardı da? Təsəvvür edin ki, Səbu bəy, yoxsa Osmanlı zəiflədi, özü zəiflədi, qardaş qırğını töküldü, Azərbaycan da tapdaq altında qaldı onda, döyüş meydanı daha çox buralar oldu. Amma Çinə getsəydi bugün o 300 milyonluq Uyğuristan bəlkə də olardı. Bəlkə orada bir Türk dövləti var. Böyük bir Çin səddin elə içində qalardı Çində. Mən yeri gəlmişkən bir şey deyim. Çinin ərazisində 100 milyondan artıq Türk çinliləşib. Artıq itib gedib. Yəni 12 milyon qazaq var təkcə. Yəni hələ mən o olanları demirəm. Mən də Uyğurlar hələ qalır, öz milli kimliyini qoruyur, qazaqlar qoruyur. Amma 100 milyondan çox Türk orada asimilyasiya uğrayıb. Ümumiyyətlə, milli kimliyini itirib, artıq Çin dilində danışır, özünü Çinli kimi hesab edir. Yəni, bu bir də bir şeydir, deyim ki, bizim əslində bu danışıqlarımızdan belə anlaşılmasın ki, biz qərbə qarşıyıq, şərqə qarşıyıq. Yox, xeyr, biz sadəcə olaraq qərblə də, Avropa ilə də, demokratik dünya ilə də əməkdaşlığın, dostluğun tərəfindəyik. Milli modeldə daxil olmaq. Amma bir şey başa düşürük ki, biz güclü olmasaq, onlar hər zaman bizə şikar kimi baxacaq. Hər zaman bizi işğal etməyə, sərvətlərimizi sümürməyə, bizə ikinci sort kimi yanaşmağa çalışacaqlar. Amma biz güclənsək, biz öz belə deyək, o öz güvənimizi bərpa etsək, onda onlar bizə hörmət edəcək. Yəni mən onlarla dostluğun, bərabər tərəfli əməkdaşlığın tərəfindəyim. Əks təqdirdə daim sanki o psixoloji olaraq bizi inandıracaqlar ki, ikinci sorsuz. Siz qərbdən qərb sivilizasiyasından geridə qalmışsınız. Sizin idarə etməniz belədir falandır. Yəni bütün bunlar hamısı süni yaradılan bir şeylərdir. Amma Əli bəy, görünən odur ki, dünya güclünün yanında olur. Güclü olmaq lazımdır. Biz işğaldaydıq. Həzrət Peyğəmbərimiz sallallahu əleyhi və səlləm da sözü var. Deyir, bu dünyada haqlı olmaq azdır, həm də gərək güclü olasan. Biz haqlıydıq, güclü deyildik. İşğal olunan biz, qırılan biz, Xocalı yaşayan biz. Dünya bizim üstümüzə gəlib bizdən tələb edir. 797-ni bizə tətbiq edirdilər, bəli. Və o onun belə deyim, əvəzini çıxa bilmirdik. Bizi daima təzyiq altında saxlayırlar, amma nə qədər ki gücləndi, elə ki gücləndi, hücuma keçdik, nədir, hamı bizim artıq yanımızda oldu. Bu da görünən belə bir şeydir. Ona görə güclü olmaq hamısına yaxşıdır. Amma haqlı olub güclü olmaq daha yaxşı olar. Və bir də vaxtımıza biraz var. Yəqin ki, bir 10 dəqiqə artıq danışa bilərikmi? Hə, icazə aldıq efirdən. Qafqazın NATO-laşması haqqında düşüncələr var. Bir tərəfdən deyirlər Rusiya, bu Laçında, mən bir-iki dəfə öz çıxışımda da dedim, Laçında təxribat edib erməni icması ilə Azərbaycan icmasının qarşı durmaya çəkib ordusunu artırmaq fikrini də düşünürəm. Variantlardan biri kimi, tam da danmaq olmaz. Burada ayrı oyunlar da gedir. Yəni burada artıq görürsünüz vətəndaşları qarşı durma yaradır, ordumuz az eləmir, gətirib daha çox artırmaq. Rusiya oradan Qafqazda oturmağa çalışır. Bu tərəfdən artıq siyasilər, dərin düşünən siyasilər deyir ki, artıq Türkiyə Qafqazdadır, Cənubi Qafqazdadır. NATO ölkəsi olaraq. İndi burada İran oradan müdaxilə eləmək istəyir öz əlaltıları ilə. Hətta öz terrorçu dəstələrinə səfirliyin marşında xüsusi paltarlar da gətirmişdir. Bu da aşkar oldu. Paltar bir tərəfə, avtomat silahlar, partlayıcı qurğular, bu bizim dövlət təhlükəsizlik xidməti bunu aşkar elədi. Bəzisini hələ efirə verir, bəlkə də daha çoxdur, təbii olaraq onları iz azdırmaq üçün vermirlər. Amma yəni Qafqaz kimin əlinə keçir? Çünki Xristiyan Bizansdan çıxandan sonra Rusiya götürdü Qafqaz, dedi ki, Qafqaz kimdədirsə, Xristiyanlığın belə deyim atamanı odur, böyüyü odur, idarə edicisi odur. İndi bugün Qafqaz kimdədir, yaxud da kimə meyil edir tədricən? Səbu bəy, bax, biz o düşüncəni dəyişməliyik. Onun üçün o özgüvəni dəyişməliyik. Ona görə onun üçün də paradiqmalarımızı dəyişməliyik. Əgər biz düşünəcəyik ki, bir gün Rusiya çıxırsa, bax, Amerika girəcək, biz deməli əsarətdən qurtulmamışıq. Deməli, bizim düşüncəmiz, şuurumuz, zəkamız hələ də o kölə düşüncəsidir.
Biz yani daim ağa axtarırıq. Hə bu ağa getdi, o bu ağa gəlsin. Amma məsələn mən hesab edirəm ki, Qafqazın Türk dünyasının bugün ağaya ihtiyacı yoxdur. Bizim tərəfdaşlara ihtiyacımız var. Bizə bərabər tərəf müqabillərimizə, müttəfiqlərə ehtiyacımız var. Amma ağa axtarmaq dönəmi bitib. Əgər bir NATO yaranacaqsa, elə Türk dövlətlərinin NATO-sunu qurmaq lazımdır. Bir. İkinci, Rusiyanın... Kifayət qədər potensialı. Bəli, ikinci, Rusiyanın indi açıq və gizli. Hərbi gücü son dərəcə böyük sürətlə dağılır və dağıdılır. Hətta mən bir maraqlı bir şeyə rast gəldim, deyir, Ruslar son vaxtlar İranın belə silah depolarını boşaltdı. Orada nə qədər dron var idi, raket var idi, hamısını daşı da apardı. Yəni Rusiyanın doğrudan depoları boşalıb. Sənayesi də pis vəziyyətdə, qərb onu sıxır. İmkan artıq o silah istehsal edə bilmir. Malını satıb bilmir də. Təbii, həm yetki də azaldı. Blokadiya alınıbdı, həm də o bugünlər o raketlərdir, dronlardır, onun hissələrinin böyük bir hissəsi Amerikadan gəlir, İsraildən gəlir, Yaponiyadan gəlir. Yəni onlar istəyəndə onu dayandıranda artıq nə İran dron istehsal edə bilir, nə Rusiya. Eyni zamanda bu raketləri, məsələn mikroçiplər, bunlar çip alırlar da, Tayvandan gəlir, Yaponiyadan gəlir, Koreyadan gəlir. Yəni istəyəndə doğrudan gerçəkdə Qərb dövlətləri, Amerika, NATO istəyəndə İranın da, Rusiyanın da nəfəsliyi bağlanır. O köhnə silah sursatında atıb qutarıblar. Ruslar indi təzə doktrinləri var ki, milyon yaramlı bir ordu qurmaq istəyirlər. Amma boş cəfəngiyyatdır. Bu ordunu qurmaq üçün silah lazımdır, yemək lazımdır, maliyyə lazımdır. Bugün Rusiyanın iqtisadiyyatı bərbat gündədir. Həm də psixoloji hazırlıqda olmur. Bəli. Ayrıca bir səfərbərlik elədilər. Milyondan artıq Rus qaçdı. Yəni, bu o milyon yarım ordunu yığmaq üçün səfərbərlik eləmək lazımdır. Səfərbərlik eləyəndə Putin hakimiyyəti devrilir. Artıq xalqın narazılığı nifrətə çevrilir. Elə o silah verdikləri aşırı. Bəli, bilər. Yəni bu çox çətin bir prosesdir. Ona görə, məsələn, hətta Ruslar normaldır, gerçəkdə. Deməli, ən yaxşı halda 130 minlik, 120-130 minlik ordu hazırlaya bilirlər. Onun üçün də deyək ki, 3-6 ay vaxt lazımdır. Rusiyanın yəni bu ehtiyat ordusu artıq yoxdur. Ukraynanın demək olar ki, indi o köhnə, hətta Sakit okeandan belə ordularını dartdı gətirdi. Şimaldakı ordularını dartdı gətirdi. Nə bilim, Aralıq dənizindəki ordularını çəkdi gətirdi. Suriyadakı bazalarından. Və bugün Azərbaycana da onun əlavə ordu gətirmək imkanı yoxdur. Əksinə bəlkə də deyirəm, amma o araşdırmaq lazımdır. Bugün o Rusiyada Qarabağdakı sülməramlı var. Onlar görürsünüz hamısı Moskvadadır. Ola bilsin, bəlkə də onların yarısı ermənidir. Bəlkə də yerli erməni quldurlarından. Dünən canlı da verdi. Hətta bir o Qafqaz kökənli bir sülməramlının çəkməsini göstərdi, cırılmış çəkmədə. Yəni görün nə vəziyyətdir. Bəli, yəni mən düşünürəm ki, onlar ona görə ağızlarını, burunlarını bağlayırlar ki, mümkündür ki, hətta orada 1860 dənə var idi. Bəlkə də onun belə bəlkə də yarısını ruslar götürüb gedib Ukraynaya. Çünki Ukrayna cəbhəsində heç də hər şey deyilmir. Orada Rusiya çox böyük itkilər verir. Mən məsələn dünən rast gəldim bir dənə Luqansk cəbhəsində. Bir dənə hətta deyir ki, hospitalda 1000-dən artıq rus yaralısı var. Yəni, ruslar orada çox dəhşətli itkilər verirlər, həddindən çox ölənlər var, yaralanan var. Yəni, iki hərbi bazasını yerinə yeksan elədi Ukrayna. Bəli, indi artıq Zelenski Amerikada bilirsiniz, 1 milyard 850 milyon miqdarında Amerika bir təzə yardım paketini təsdiqlədi və orada əsasən raketlər və hava hücumuna müdafiə sistemləri, yəni bu silahların verilməsi nəzərdə tutulur. Artıq Rusiyanın belə deyə əməli başlayıb, ciddi əndişələri başlayıb. Artıq onlar Amerikanı hədələyirlər ki, əgər bu silahlar veriləcəksə, bu o deməkdir ki, Amerika Rusiya qarşı müharibədə iştirak edir. Kimi biz düşünə bilərik və s. bəlaxır. Amma xeyri yoxdur. Yox, yəni əlbəttə, bu veriləcək də artıq. Bu silahlar veriləcək. Transformatorlar da gəlir, artıq məsələn işıqlar. Bəli, yəni deməyim odur ki, Rusiyanın böyük imkanı yoxdur ki, Qafqazı əlavə güc. Yalnız ruslar bizi hədələyə bilər ki, qoy Ukraynanı qutaraq sonra qayıdıb sizin işinizə baxacağıq. Görün, nə edəcəyin. Və xüsusilə dediyim ki, bu son hadisələr ki var, bu 11 gündür davam edən o proseslərdə. Əslində bu prosesin yaxşı tərəfləri də var. Bunu demək lazımdır. Bəli. Burada Rus ordusu, Qarabağdakı Rus ordusu ilk dəfə yerini bildi. Orada o insanlar və sonra bizim ordumuz, o qəhrəman ordumuz ki, getdi onun qarşısında durdu, artıq başa düşdü ki, artıq bu burada, onlar indiyə qədər orada özlərini ağa kimi aparırdılar. Onlar başa düşdülər ki, onlar burada qonaqdırlar. Onlar başa düşdülər ki, buranın ağası Azərbaycandır, Azərbaycan xalqıdır, Azərbaycan ordusudur. Yəni deməyim odur ki, Rusiya getdikcə çökür, amma biz bir şey bilməliyik, Rusiya bu coğrafiyaya nəzarət edib. Son 200 ildə bu əraziyə Rusun qorxusundan başqaları girməyib. Çin girməyib, Avropa girməyib. İndi Rusiya dağılır. Bu ərazi yəsiz qalır.
Sabah deməli bizim üzərimizdə Çin ayağı alacaq, Hindistan ayağı alacaq, Avropa ayağı alacaq, başqa böyük dövlətlər. İran elə. Ay sol İran burada indi qalsa, dağılmasa, inanıram ki İran da bu şeydən, bu tozanaqdan salamat çıxmayacaq. O da onda aqibəti ilə Rusiyanın aqibəti kim olacaq? Bu iki dövlət yəqin ki biz yaxın müddətdə ən az indiki Rusiya və İran olmayacaq. Amma bəli, hətta İran da bu günləri fikirləşir ki Rusiya gedirsə boşluğu doldursun. Deməyim odur ki, bax bu boşluğu biz özümüz doldurmalıyıq. Biz özümüzə ağa axtarmalı, düzdür. Amerika ilə, Qərb ilə, NATO ilə əməkdaşlıq etməliyik. Yeri gələndə manevrlər etməliyik. Yeri gələndə necə ki ermənilər ruslardan istifadə edirdi, bugün Hindistandan istifadə edir, yaxud da başqa... Yə, Moğol istilası zamanı hətta səlibçilərlə türklər, səlibçilər bir yerdə Moğola qarşı vururlar. Hansısa bir dönəmdə bəli, əməkdaşlıq ediblər. Bəli, yəni biz də bəli, milli maraqlarımız xatirinə, naminə, yeri gələndə bu güclərdən istifadə etməliyik, manevr etməliyik, toqquşdurmalıyıq. Amma bütün hallarda biz müstəqil bir dövlətin, gücün, güc mərkəzinin, o xaotik, çox qütblü dünyada müstəqil güclü bir qütbün peşində olmalıyıq. Türk mərkəzli bir dövlət qurmalıyıq. Türk mərkəzli bir güc, bir dövlətlərin birliyini yaratmalıyıq. Onda mən yenə deyirəm, nə Qərb, nə Şərq buranı işğal etmək, burada öz NATO-sunu yaratmaq barədə düşünməyəcək. Bizdən sadəcə əməkdaşlıq etmək barədə düşünəcək. Yəni biz nəhayət bir coğrafiyanın sahibi olmalıyıq. Onun üçün də bu idarə etməmizi düzəltməliyik. Bu idarə etməmizin içərisindəki o yararsız 3-4 əsir köhnə, feodal, zəkalı, qafalı insanları nəhayət təmizləməliyik və normal adamlar, gerçək adamlar gəlməlidir. Nəhayət bu millət özü və hakimiyyətinə sahiblənməlidir. Və əlbəttə Türk dövlətləri ilə əməkdaşlığımızı dərinləşdirməliyik, inteqrasiyamızı dərinləşdirməliyik və mən inanıram ki, bütün bunlar gerçək olacaq. Çox sağ olun Əli bəy, belə nikbin sonluqla bitirdiniz fikirlərinizi. Çox maraqlı detallara toxundunuz. Yenə əzizləyicilər dediyim kimi o çeynənmiş gündəmi müzakirə eləməkdənsə məncə düşünürəm ki o şuurun o alt qatlarına işləyən informasiyaları əldə eləməyimiz yaxşı olar. Suallar da yazmışsınız çoxdur amma biz artıq 7 dəqiqədə artıq danışırıq burada. Efrində öz vaxtı var. İnşallah növbəti dəfələrdə yenə də yəqin ki gələn həftə də bu barədə sizlə ola bilər bir dəfə, iki dəfə sizlə belə təmasda olaq. Onda bax əvvəlcədən sualları yazarsınız ki, biz də sizə məlumatları verək. Suallarınızı əgər cavabını biliriksə təbii ki, cavablandıraq. Çox sağ olun. Əvvəl Zeynalının kanalına, Xural TV-yə abunə olmağa davam edin, bəyənin, paylaşın. Qoy bu, belə deyim, reallıq güzgüsü, bu efir. Əvəz bəy, üzr istəyirəm, biz bunu deməsə yəqin ədalətsizliyi olar. Biz o insan haqlarını müdafiə edirik. Azərbaycanda həbs edilən jurnalistlərin, Əvəz bəyin, Abid bəyin, eyni zamanda siyasilərin, Ələliyevin, Bəxtiyar Hacıyevin də hüquqlarını müdafiə edirik, Abid Qafarovu müdafiə edirik və hesab edirik ki, onların həbsi əsassızdır, ədalətsizdir, qanunsuzdur və onların azad olunmasını tələb edirik, onların azadlığını müdafiə edirik və o ədalət öncə öz vətəndaşımıza münasibətdən başlayır. Biz bunu etməliyik ki, sabah burada ermənilər də başqaları da deməsinlər ki, əgər Azərbaycan öz vətəndaşına qarşı ədalətli deyilsə, bizə də qarşı ədaləti olmayacaq. Bunun üçün insan haqlarını bəli, biz qorumalıyıq. Sadəcə Əli bəy, siz öz çıxışlarınızda demək olar ki, hər dəfə bu mövzuya toxunursunuz, mən də öz çıxışlarımda toxunuram deyə elə girişdə biraz toxundum. Təbii ki, biz ona görə buradayıq ki, əvvəl Zeynalı kimi insanların fəaliyyəti yarımçıq qalmasın və belə deyim, ədalət zəfər çalsın. Biz də təbii ki, ilk gündən bu haqsız həbs olunanları müdafiə eləmişik, yanında durmuşuq. Əvvəz bəy də lap qədim dövrdən, 90-cı illərdən dostuq, təmasımız var. Yəni çörək kəsmişik və onun hər bir işində, problemində tək problem olmasın, kömək eləməyə hazırıq. Belə dəyərli dostlar, sağ olun, var olun, yaxşı ki varsınız, yaxşı ki və sizin sayənizdə biz də inkişaf eləməyə çalışırız. Siz baxmasanız, dinləyən olmasa danışan da olmaz, dəyər verən olmasa insan dəyərli də ola bilməz. Bax, siz belə dəyər verdiyinizə görə biz də sizin sayənizdə belə ürəklə danışırıq, aktiv danışırıq, çalışırıq, daha yeni məlumatlar sizə çatdıraq. Və belə də davam edək. Biz bir-birimiz üçün yaşayırıq. Bir-birimizə dəstək vermək üçün, inkişaf eləmək üçün. Əli bəy yaxşı dedi ki, özümüz olmalıyıq hakim. Böyük qardaş axtarmayaq. Ay, Rus olmasa biz batarıq. İransız heç nə eləyə bilmək. Laf Türkiyə olsun. Qardaşımdır. Amma atam, anam deyil. Böyük qardaşım deyil. Qardaşıq. Hələ bilinmir. Biz böyük yoxsa Türkiyədəkilər böyükdür. Eyni. Bərabər hüquqlu nə qədər tez olsa, nə qədər qırılmaz tellərlə bağlansaq bir o qədər yaxşı olar. Belə sağ olun, var olun.
belə deyim, bizim kanalı Xural TV-ni izləməyə davam edin ki, vaxtınız və vaxtımız boşa getməsin. Hələlik.